Ya Allah, dəyərli dostlar, dəyərli yoldaşlar, 43 min manata 3 otaqlı bir dənə ev tapmışam. Gülçülü ilə Savxozun arasında. 4 otaqlı bir evdir. 3 yataq, 1 qonaq. İstilsemiz kombidir, İran peçidir gördüyünüz kimi bütün otaqlar istidir. Wi-Fi xətti, qazı, işığı, suyu, yaşayışda evdir. Evimiz yerdən kürsülüdür. Baxın bura bir otaqdır. Bura ikinci bir otaqdır. Bura üçüncü bir otaqdır. Mətbəxi ilə sanitar qovşağı çöldədir. İstəsəz, amma buranı mətbəx kimi eləyərsiniz. İndi isə sizə çölünü göstərim, təqdim eləyim. Hardasa sot yarımın içindədir. Bura bağlıdır, sanitar qovşağıdır. Bax bura, burada sanitar qovşağıdır, bağlı idi. Bax bura da mətbəx hissəmizdir. Qiymətimiz dediyim kimi 43 min manatdır. İnşallah real alıcı gəlsə endirim olunacaq. Sağ olun, var olun.